Azərbaycanın güclü iqtisadi potensialı var. Mən dövlət xidmətində işləyən bir adam kimi bir çox maliyyə qurumları ilə, valyuta fondudur, dünya bankıdır vəsairələrlə müzakirələr aparıb, müəyyən məsələləri, proqramları müzakirə edəndə ilkin illəri xatırlayıram, 90-cı illər, 98-97-ci illərdə o vaxtı Azərbaycana çox investisiya qoyulması ilə bağlı böyük bir problemlər Azərbaycan üzləşirdi. Hətta təhsil sahəsində islahat proqramının müzakirəsi zamanı Dünya Bankı ilə onlar 5 milyon dollar Azərbaycana vəsait vermək istəmirdilər. Və o vaxtı mən müzakirə aparan tərəfdən olduğum kimi, bir iqtisadçı professor kimi, mən onlara izah elədim ki, Azərbaycana bugün sizin verdiyiniz maliyyə qurum vahidləri, maliyyə, daha doğrusu köpük quruşa, xırda investisiyaya ehtiyacı var. Amma yaxın gələcəkdə bu investisiya Azərbaycana lazım olmayacaq. Azərbaycanın özü investisiya verən ölkəyə çevriləcək, vəsait verən ölkəyə çevriləcək, donor ölkəsinə çevriləcək. Bugün Azərbaycan doğrudan da həmin gücə malikdir. Artıq Azərbaycan kənara investisiya qoymaq imkanına malikdir. İnvestisiya qoyur. Bugün Azərbaycanda 50 milyard dollara yaxın investisiya yatırılıb və əgər 93-cü ildə biz Azərbaycan olaraq, dövlət olaraq 20 milyon dollar illik vəsait tapa bilmirdikcə, bugün gündəlik Azərbaycana 20 milyon dollar və investisiya qoyulur. Gündə 20 milyon dollar investisiya qoyulur. Bu çox böyük əhmiyyətə malik olan bir məsələdir. Zəhmət olmasa, next slide. Artıq Azərbaycan 90-cı illər səviyyəsini keçib. Əgər tabloya baxmış olsaq, görərik ki, Azərbaycan Sovet dönəminin axırıncı dövrlərində olan inkişaf səviyyəsini, o tənəzzül dövrünü aradan qaldırıb və artıq inkişaf yolundadır. İllik inkişaf tempi ümumi daxili məhsulun 37% olur. Bu çox böyük artım tempidir və dünyanın heç bir ölkəsi bugün Azərbaycanla bu sahədə müqayisə oluna bilməz. Yaxın dövrlərdə də bu artım tempi Azərbaycanda davam etdiriləcək. Çünki Azərbaycanın iqtisadi potensialı çox yüksəkdir. Burada görünür ki, təsviri statistikaya əgər nəzər salmış olsaq, özəl sektorun dövlət sektoru ilə müqayisəsi illər üzrə 95-ci ildən 2006-cı ilə qədər. Əgər 95-ci ildə özəl sektor 30% təşkil edirdisə, onda dövlət sektoru 69%, indi isə tərsinə baxın, tamamilə o münasibət dəyişib, Azərbaycanda özəl sektor dövlət sektorunu çox-çox qabaqlayır. Bu çox böyük Azərbaycanda aparılan özəlləşdirmənin, dövlətsizləşdirmənin, liberal iqtisadiyyatın nəticəsidir. Ümumi daxili məhsulun strukturuna nəzər salmış olsaq, görərik ki, Azərbaycanda sənayenin xüsusi çəkisi getdikcə artır. Bu, çox vacib bir məsələdir. Çünki qeyri-neft sektorunun inkişafı, sənayenin inkişafı çox vacibdir iqtisadi inkişaf üçün.